Hörmətli izləyicilər, bugün sizə Samsung A51 mobil telefonu haqqında məlumat verəcəm. Koreya brendi olan Samsung A51 müasir dizayna, geniş yaddaş imkanına və yenilənmiş prosesora sahibdir. Arxa hissədə yerləşən 4 kamera və 32 megapikselli ön kamera ilə siz gözəl foto və video çəkilişlər edə bilərsiniz. 4000 mAh-lıq enerji tutumu ilə telefonunuzu gün ərzində rahatlıqla istifadə edə bilərsiniz. Bir il zəmanətə sahib olan bu telefonu əldə etmək istəyirsinizsə, Ulduz 1313 nömrəsi ilə əlaqə saxlayan və ya mcstore.az saytından sifariş edə bilərsiniz. Siz evdə qalın. Biz təhlükəsiz və pulsuz çatdıraq.